Avqust ayının ilk günü Azərbaycanın şimal və qərb rayonlarında şimşək çaxacağı, yağış yağacağı ehtimalı var. Temperatur gecə 21-26, gündüz 33-38 dərəcə olacaq. Bakıda və Abşeron yarımadasında şimal şərq küləyi güclənəcək. Havanın temperaturu gecə 20-24, gündüz 31-36 dərəcə olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunu təşkil edəcək. Havanın dəyişən buludlu olacağı, yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı gözlənilir. Naxçıvan Muxtar Respublikasında hava az buludlu, əsasən yağmursuz keçəcək. Temperatur 36-39 dərəcə təşkil edəcək. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Biz isə istənilən hava şəraitində hər birinizə xoş ovqat arzu edirik.